Qubada ümummilli lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümünə həsr olunan Respublika Konfransının iştirakçıları öncə oğlu Öndərin abidəsi önünə tərs çiçəklər düzüb əziz xatirəsinə ehtiramlarını ifadə ediblər. Heydər Əliyev mərkəzində ümummilli liderin şərəfli ömür yolundan və zəngin dövlətçilik fəaliyyətindən bəhs edən sərgiyə baxış olub. Quba rayon icra hakimiyyəti və Azərbaycan Milli Kitabxanasının birgə təşkilatçılığı ilə keçirilən Respublika Konfransında müasir Azərbaycan dövlətinin memarı Heydər Əliyevə həsr edilmiş film nümayiş olunub. Azərbaycanımızın dövlət himninin səsləndirilməsi ilə işinə başlayan Respublika Konfransında Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev məruzə ilə çıxış edib. İcra başçısı vurğulayıb ki, Azərbaycanımızda milli dövlətçiliyimizin möhkəmləndirilməsi, ümumiyyətlə həyatın bütün sahələrində köklü hüquqi islahatların aparılması Ulu Öndərin adı ilə bağlıdır. Bu mənada ümummilli lider hazırda aparıcı dünya dövlətlərinin hesablaşdığı Respublikamızın hər tərəfli inkişafının əsasını qoyub. Azərbaycan Heydər Əliyev ideyalarının işığında sürətli inkişaf yolu keçib. Dünyada söz və nüfuz sahibinə çevrilib. Məhz bu səbəbdən haqlı olaraq məmləkətimizdən söz düşəndə deyilir ki, müstəqil Azərbaycan Heydər Əliyevin xalqına ən böyük töhfəsi və əmanətidir. Ulu Öndərin parlaq ideyaları təkcə bugünümüzün deyil, gələcəyimizin də qarantıdır. Azərbaycanın, Türk dünyasının, bütövlükdə dünya siyasətinin tarixinə adı qızıl hərflərlə yazılmış bu şəxsiyyət əbədi öndərimiz kimi sabaha gedən yolumuzun mayaqına çevrilib. Tarixdə elə insanlar var ki, onların öz xalqları, vətənləri naminə gördükləri işləri adi sözlərlə ifadə etmək mümkün deyil. Ulu Öndər Heydər Əliyev də belə insanlardandır. Ümummilli lider Heydər Əliyevin adı Azərbaycan tarixinə ən böyük istiqlalçı, ən böyük demokrat, ən böyük vətənpərvər, ən böyük devlətçi kimi həkk olunur. Odur ki, ondan söz düşəndə deyirlər ki, dünya şöhrətli Heydər Əliyev Azərbaycan milli varlığının ən yüksək nöqtəsini təşkil edən zirvədir. Çünki onun fəaliyyətinin hər bir anı xalqımızın mədəni inkişafına, iqtisadi və siyasi yüksəlişinə xidmət edən müvəqqətlə olduqca zəngindir. Konfransın işində Azərbaycan Milli Kitabxanasının direktoru Kərim Tahirov Azərbaycanda kitab və mütaliə mədəniyyətinin inkişafına Heydər Əliyevin qayğısı mövzusunda məruzə edib. Bu gündə biz Qubaya qonaq gələrkən doğrudan da Qubada həyata keçirilən bu quruculuq işlərini, abadlıq, sərgə zamanı görəndə adam ürəyi coşa gəlir ki, doğrudan da Azərbaycanımız bugün çiçəklənən uğurlar, çox böyük uğurlar qazanır və sürətlə inkişaf edən Azərbaycanımız doğrudan da dünyada öz gözəl əməlləri ilə, gözəl işləri ilə hamıya örnək olası bir Respublika çevrildi. Eyni zamanda Ulu Öndər Heydər Əliyevin zəngin irsinin öyrənilməsində kitabların əhəmiyyəti və rolu, dahi Azərbaycanlı, dahi şəxsiyyət, Heydər Əliyev və gənclər siyasəti mövzularında çıxışlar dinlənib. Çıxışlarda xüsusi vurğulanıb ki, siyasi və iqtisadi baxımdan sabit, davamlı və dayanıqlı inkişaf edən Azərbaycanın bugünkü nailiyyətləri Heydər Əliyev siyasətinin və bu yolun dövlət başçımız İlham Əliyev tərəfindən uğurla, qətiyyətlə davam etdirilməsinin məntiqi nəticəsidir.